Təbəddüd 1946-cı ildə hər hansı siyasi partiyanın Ekir partiyanın üzvü oldu. 90-cı ildən bugünə qədər olan hadisələrlə bağlıdır. Sizə bax təzyiqin hansı növlərində rastlaşmısınız? Ama onun cəmi olubmu sizə qarşı? Fəaliyyət göstərməli. Olub. Təhqir, şantaj, olub. Onlara və yaxınlara təzyiq? Olub, olub. Fəaliyyətinizdən bağlı diqqətinizdə deyil ki, hesabatını aparmamışsınız nə qədər siz təzyiqə məruz? Yəni onlarla, yüzlərlə bunu təxminən? Yox, onlarla. Lisənci ildən başlayıb təxminən hansı illərlə? 88-dən elə hərəkətə gələn bir tərəfdən kompartiya təzyiq göstərilir, bu dəfə bir tərəfdən də millətçilər. Və bu iki təzyiqin arasındaymış ki var. Birincisi 89-da hədələr, şantaj, Ulu Xalq Cəbhəsi İdarəetmə üzvü olan 92-ci ildə 92-ci ildə bəli Güllə atılan beləqən ayında cəbhəçi ildə 93-cü ildə nazir gəlmiş, təşrif görmüşdü üç polisdən və kabinəsində hücum eləmişdi yazıma görə, qəzetinə görə. Həbs eləmişlər, qantinlər və terörünə qarşı mübarizə dairəsində 3 saat qalmışdı. Sonra yenə siyasi görüşlərimə görə parlamentin binasında vəhşicəsinə məni və qardaşımı döymüşdü. Bu da 1990-da? Bəli, 93-də Şıx batalyonunun 18 əskəri, zabit başda olanın, dövlət rəhbərlərinin gözü qarşısında bu vəhşiliyi törətmişdir, parlamentin binasında. Heydərliyin senzurası mənim yazılarımı, yəni senzuraya həm İlçi Bey vaxtında, həm də Heydərliyin vaxtında, ta 98-də qədər senzur olur. Sonra məhkəmə verirlər məni. Mətbuatda təhqir kampaniyası. 21 nəfər partiya üzvünü həbs eləmişdir. Piket keçirdiyimizə görə parlamentin binası qarşısında 93-cü ildə. Təzyiqlər ümumiyyətlə kimlər tərəfindən olub? Naməlum şəxslər. Anonim zənglərdir, söyürlər, ailəri hələliyirlər. Bu məmur tərəfindən də bəli. Daxili İşlər Naziri məmurdur da, yüksək vəzifəli məmurdur. Sayılı polis nəfərləri. Təzyiqlərlə rastlaşanda daha çox İstiqlal qəzetində işləmişsiniz. İstiqlal qəzetində bəli işləmişsiniz. Qəzetin təbii ki, siyasi yönümü müxalifət yönüdür. Bəli. Hadisənin baş verdiyi şərait, icazəli miting, farmasiya alarkən icazəsiz miting, bunların hamısı var mı sizdə? Yoxsa bugün ayrı-ayrı, məsələn, icazəli miting olub? Biz axı icazəli, bizim mitinglərə icazə vermir. İnformasiya varkən də olub. Bəli. Hadisələrin şahidi təzyiqlərlə bağlı bir neçə çox olmuşam, çox görmüşəm ki, insanları sadəcə öz fikirlərini ifadə etdiklərinə görə həbs edirlər, vururlar. Qarşı zorakılıq hərəkətləri olanda partiyamızın üzəri bunu görüblər və bu təzyiqin hansı nəticələri olub? Səhhətinizin pozuntusuna gətirib çıxarmaq? Bəli, mən getmişəm. İmmiqrasiya? Yox, immiqrasiya. Cümlaskadan getmə? Yox, o da olmayıb amma ki maddi itki. Maddi, bəli, maddi içki də olub, bütün avadanlıq üstündə var olub. Əməkdaş olduğunuz qəzetdən hansı dəstəyi gördünüz? Baş rəhsiz olun, qəzet ömrünə pul olmuyor. Amma mənəvi dəstək əlbəttə olurdu. Şəhər və layiqətiniz təhqir olunubsa, hansı kif tərəfindən olmuşdu? Bu, Naxçıvan qəzetinin jurnalisti Firuzun hesabı olub. Rəsmi dövlət qurumlarına müraciət elədinizmi? Mən məhkəməyə müraciət etmişəm. Hadisə hansı təşkilatın ekspertləri tərəfindən araşdırılır? Tibbi ekspert sadəcə. Bəli, tibbi ekspert tərəfindən. Şahidlər ifadəsi də. Bəli, şahidlər ifadəsi. Cinayət işinin materialları. Bəli. Sizə qədər hansısa beynəlxalq və yerli hüquqlar və təşkilatlar. Bəli, hamısı. Mən o zaman Sosial Demokrat Partiyasının büro üzvüydüm, Mərkəzi Komitəsinin büro üzvüydüm və mənim həbsimdən 2 saat sonra Sosyal terminlerden, muhtarif partilerden vs. bütün sosyalist internetten üzvü olan partilerden etiraz mektupları gelmiştir. Bu təşkilatın sizden ne kömeği, tek bu yok, bir neçə təşkilatlardan değil. Yani sizin bırakılmanızda... Bəli, bırakılmanın heç kəsən bir yansı əsas olur. Sortanız olur mu? Yok. Hazırda hansı yardım ve ihtiyacınız var? Maddi, tibbi, mənəvi? Ben heç kəsən, heç bir şey, təmənnamdır. Fəaliyyətinizi davam etdirirsiniz? Əlbəttə ki. Xəzri qəzetində, bundan əlavə müxtəlif Azərbaycan dilli qəzetlər, bu mənə hər gün 2-3 müsahibə götürürlər məndən. Konkret daimi şeiriniz kimi Xəzri qəzetində? Mənim daimi şeirim yoxdur, mən azad olmalıysam. Təqdimatlar səsləndirirsiniz. Telefon 369-1046, 439-4342.
510-04-63 iş telefonu. Zardoşt, Sabaçka, Gmail,